Hər kəsə salam. Ötən video baxdıqsa, mən sizə orada Samsung'un A33 modelini təqdim etdim. Bu dəfə ortancıl qardaşdan A53 modelindən danışacağım. Düzdür, boy baxımından ciddi bir fərq yoxdur. Yəni, ölçü olaraq demək olar ki, eynidirlər, amma texniki baxımından fərqlər var. A52 ilə müqayisə etsək, ilk olaraq ekran yenilənmə tezliyi ilə danışmaq istəyirəm. A52-də 5G-ni dəstəkləyən buraxılış 120 Hz ekran yenilənməyə sahib idi. A53-də isə hamısı 120 Hz-dir. Prosesorda da dəyişiklik var, artıq Snapdragon deyil, Exynos 1280 prosesorundan istifadə olunub. Bateriyanın həcmi baxımından da dəyişikliklər var. Siz artıq 4500 mAh-lik yox, 5000 mAh-lik A53 modelini görürsünüz. Həmçinin 25 watt sürətli enerji yığmanı da dəstəkləyir. İndi isə çoxlarının marağında olan kamera performansından danışacağım. Orta segment smartfonlara görə kamera performansı kifayət qədər yaxşıdır. Əsas kamera 64 megapiksel, geniş bucaqlı kamera 12 megapiksel və hər biri 5 megapiksel olmaqla 2 köməkçi kamerası var. Selfie kamerası isə 32 megapikseldir. Telefonda displeyin üzərində barmaq izi sensoru yerləşdirilib, həmçinin IP67 sertifikatı da var, yəni suya və toza davamlıdır. Samsung'un A53 modelindən bu qədər. Növbəti icmallarda görüşəcəyik, hələlik.